Ev Avtosatış səhifəsinin əziz və dəyərli müştəriləri, hər bir kəs salamlar. Sizlərə 2007-ci ilin Subaru Legacy-ni təqdim edirəm. Avtomobilimizin motoru 2 motor, avtomat, korobka, motor, korobka, peredok tam olaraq qaydasındadır. Bakavin longeron stoykada heç bir udarı olmur. Gəlin avtomobili sizlərə yaxından təqdim edək. Gördüyünüz kimi avtomobilimizin bir daha qeyd edirəm, motor, korobka, peredok tam olaraq qaydasındadır. Lüku, kondisioneri, peçi, hər bir şey işləkdir. Avtomobilin yüngül kosmetik xərci var. Bir də rulavoyunda xərci var. Heç başqa heç bir problemi yoxdur. Bir dənə zəhmət olmasa avtomobilin salonunu təqdim edək sizlərə. Gördüyünüz kimi salon tam olaraq qaydasındadır. Heç bir cırıq söküyü yoxdur. Ön salonda tam olaraq qaydasındadır. Şitində heç bir çatı falan yoxdur. Avtomobilimizin qiyməti cəmi 6900 manat. Kimə maraqlıdırsa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Bizi izləməyi unutmayın.